Kanalıma qoşulan hər kəs salamlayıram. Bu gün mən sizlərə Azərbaycan dilinin e, deməli test toplusundan, birinci isə test toplusundan, Dövlət İmtahan Mərkəzinin Azərbaycan dili test toplusundan omonimlər, sinonimlər, antonimlər bölməsindəki testlərin izahını verəcəm. Bundan əlavə ki, videoda omonimlər, sinonimlər, antonimlər bölməsindəki testlərin 81-ci testə daxil olmaqla, yəni 82-ci testə qədər sualların izahını vermişdim. Testlərin düzgün cavabına izahını vermişdim. Belə də qaldığımız yerdən davam edək. İndi isə gəlin 82-ci suala baxaq. Altında xətcəkilmiş sözlərdən hansılar omonimdir? Deməli A variantına baxırıq. Uşağın dişi, darağın dişi. Omonimlə məcazi məna da olmur, həqiqi məna da olur. Təbii ki, burada darağın dişi məcazi mənadadır. Deməli bu çoxmənalı sözdür. Diş sözü çox mənalı sözdür. B-yə baxırıq. Uşağın boğazı, qrafinin boğazı. Təbii ki, qrafinin boğazı olmur. Bu da məcazidir. Deməli çox mənalı sözdür. Axşam dolu yağdı. Oğrcunun belindəki qatar patronla dolu idi. Yəni hər ikisi həqiqi mənadadır. Dolu yağış yağa bilər və deməli patronla dolu idi, qatar patronla dolu idi oğrcunun belindəki. Təbii ki, bu da həqiqi mənada. Deməli dolu sözü burada omonim sözdür. Çünki hər ikisi həqiqi mənadadır. Amma dolu sözü həm omonimdir, həm çox mənalıdır. Məsəl üçün deyək ki, versəydi ki, axşam dolu yağdı, ürəyim sözlə doludur. Təbii ki, bu məcazi olardı və biz burada doluya çox söz deyərlərdi. Amma C variantında hər ikisində dolu həqiqi mənadadır. Deməli, omonimdir. Cavab olur C. E variantında kağız sözü diqqətimizi cəlb eləsin. Kağız ümiyyətlə çoxmənalı sözdür. 83-ə baxaq. Sinonim və antonimlər üçün ortaq xüsusiyyətləri tapaq. Bir-birinə əks məna bildirmək bu antonimlərdədir. Ən nitksizsənin adı sözlərdən ibarət olma. Bəli, bax, çoxmənalı, sinonim, omonim, antonim. Bu dördündən bir dənə omonimdir eyni nitqsəsinə aid ola bilər. Müxtəlif nitqslərinə də aid ola bilər. Amma çox mənalı sözlər, antonimlər, sinonimlər yalnız və yalnız eyni nitqsəsinə aid olur. Yəni biri isimdirsə, antonim təşkil edən sözlərdən biri isimdirsə, digəri də isim olmalıdır. E, nə bilim sinonim təşkil edən sözlərdən biri sinonimdirsə, digəri də sinonim olmalıdır. Yəni mümkün deyil ki, söz çox mənalı ola, sinonim ola, antonim ola, biri isim ola, biri sifət. Yəni bu mümkün deyil, eyni nitqsəsi olmalıdır. Doğru cavab B variantı. Sonra Deməli 4-cü sual 84-ə baxaq. Şeir parçası verilibdi Seydəzim Şirvanindən və qafiyə təşkil edən sözlərə baxaq. Burada qafiyə təşkil edən söz qaz, boğaz. Və bunlar nədir? Qaz, boğaz nədir? Burada qaz və boğaz sözləri ümumiyyətlə omonim söz götürülür. Gör içirə üzürdü bir yekə qaz, özünə fəxr edib uzatdı boğaz. Yəni təbii ki qaz sözü ilə boğaz sözü bir-biri ilə omonim deyil. Yəni qaz sözü də ayrılıqda omonimdir. Boğaz sözü də Qaz nə aminəm deyir var maye qaz, biri var quş qaz Bir də də maq artırsaq qazmaq feili, bax buna görə. Boğaz niyə omonim? Boğaz həm omonimdir, həm çox mənalı sözdür. Əgər ə, insanın boğazı olsun, nə bilim quşun boğazı olsun, bu həqiqi mənadadır. Bir də coğrafiya baxımından termin kimi götürürsə boğaz, onda da omonim sayılır. Amma ə, Vadalaskanın boğazı desək, Krafinin boğazı desək, təbii ki, artıq burada məcazi olar, onlar çox mənalı. Deməli, biz boğazı nə zaman omonim deyəcəyik? Bir var nəzərdə tuta insanın boğazı, quşun boğazı, bir də nəzərdə tuta coğrafiya baxımından termin olaraq boğaz. Hə, onda biz ona omonim deyərik. Deməli cavab oldu 84-də D variantı. 85-ə baxaq. Bir çıxaıdımdan qayanın daşına, bir baxıdım keçmişinə, yaşına. Burada da qafiyə təşkil edən söz daşına, yaşına və bunların kökü daş, yaş. Nədir bunlar? Omonimdir. Çünki daş biri var çöldəki daş, bir tərəfdə maqartsaq daşmaq, suyun daşmağı, yaş biri var nəm mənasında yaş, bir də var ki, məsələn, insanın yaşı. Təbii ki, bu omonim sözlərdir. Ha hərəsi ayrılıqda omonim funksiyası daşıyan sözlərdir. Bu o demək deyil ki, daş və yaş bir-birilə omonimdir. Omonimlərin deyişi və yazılışı eyni olmalı baxım. 86-ya baxaq. Deməli Deməli Elxan girdi palçığa üst başını buladı, toplan görüb utandı quyruğunu buladı. Burada bulamaq sözlərinin altında xətt çəkilibdi və biz tapmalıyıq ki, buladı sözü nədir? İki deyilişi yazılışı eyni olan sözdür və fərqli mənalarda işlənib. Özü də həqiqi mənadadır. Çünki üst başını bulamaq da həqiqi olan bir şeydir, e, toplanın itin quyruğunu bulamağı da həqiqi olan bir şeydir. Amma mənalar fərqlidir. Toplan quyruğunu bulayır, bu da insanın üst başını bulamağı ilə eyni anlama gəlmir. Təbii ki, bu nə oldu? Hər ikisi həqiqi mənadadır. Deyiliş yazılışı eynidir məna fərqlidir. Bu omonimdir. Cavab olur B variantı. 87-ci suala baxaq. Hədiyyə sözünün sinonimi kimi verilənlərdən biri səhvdir. Hədiyyə nədir? Hədiyyə bəxşişdir, ərmağandır, töhfədir, amma rüşvət deyil. Yəni düzbiz biz indi rüşvəti belə hədiyyə kimi dəyərləndiririk. Amma hədiyyəni biz açıq-açıq verə bilərik. Bu var, amma rüşvət gizli verilir. Rüşvət hədiyyə sayılsaydı, e, digər hədiyyələr kimi o da açıq-açıq verilərdi. Yəni ona görə də rüşvət hədiyyə demək deyil, onun sinonimi deyil. Cavabdır. 88. Kədər sinonimindən biri səhvdir. Kədər qəm deməkdir, güssə deməkdir, ələm deməkdir. Bəli, bax ələm də kədər deməkdir. Nəşə sevincdir, ələm kədərdir. Şemarsdan bir əsər var. Ya, ələmdən nəşəyə Ona görə də ələm sevinç demək, kədər deməkdir. Ə, amma riqqət kədər demək deyil. Riqqət sözünün sinonimi şəfqət, yəni qayğıkeçlik deməkdir. Ürəy yumşaqlığı deməkdir. O başqa sözdür. Cavab olur C 88-də. 89-a baxın. Hansı cümlədə omonim kimi işlənən söz var? Bəyəq dedik. Kağız sözü çox mənalıdır. A getdi. Sonra, e, deməli, səsindən baharın nəsimi gəldi, alğışa fizuli nəsimi gəldi. Burada omonim yoxdur. E, C-yə baxaq. E, biz dünənki yarışda qalib gəldik. Biz bir e, şah əvəzliyik biz, bir də ayaqqab tikən biz. Elə biz sözü omonimdir. Cavab C. D e, niyə götürə bilmərik? Alma, alınma. Buruya görə mənas təşəhhüsn sözlər omoqrafdır. E, e niyə götürə bilmərik? Göz. E, məsələn, bulağın gözü deyə bilərəm axı. O çox mənalı sözdür. 90-cı suala baxırıq. Hansı cümlədə omonim kimi işlənə bilən söz var? Deməli, b variantda yenə də göz sözüdür ki, çox mənalı sözdür. B variantında kağız sözü çox mənalı sözdür. Sonra başqa baxaq görək. D-də də yoxdur, E-də də yoxdur. Omonim söz C-də var. Şəkil yağlı boya ilə çəkilmişdir. Baxın, bax burada boya sözü omonim sözdür. Çünki boya, rəng, bir də, də məq artırsaq, dönüb olar boyamaq. Ona görə də Əm, boya sözü amonim sözdür. Cavab olur C variantı. 91. Sözlərdən biri amonim xüsusiyyətini daşıyaraq isim və fel kimi olur. Yəni isim və fel kimi amonim olsun. İsim və fel kimi amonim deyəndə baxaq görək hansı sözə maqmə qatdıra bilər. Çünki bütün feillər məsdar formasında verilir. Əkinmək, qucaqmaq, qoyulmaq, səpilmək deyə bilərik, amma sürü, sürümək deyə bilərik. Sürü, qoyun sürüsü, bir də sürümək. İsim və fel kimi omonim deyəndə gör hansında mağma qatıra bilirsən. Cavab oldu E variantı. 92-yə baxaq. Yenə də isim və fel kimi omonimi istəyir bizdən. Gəlin baxaq. Dişmək, dolmaq, çənmək, qurdmaq deyə bilərik. Çap, çapmaq deyə bilərik. Çap, nəşr çap olunan kitab. Bir də var ki, adı çapmaq. Cavab B variantı. 93. Hansı cürdə hər iki sözü omonim kimi işlətmək mümkündür? Ay, onu götürəmərik. Ona görə ki, bildird, bildird bir var zərf. Orda vurğuya görə məna dəyişir axı. Vurğu. Amonimlərdə isə vurğu eyni yerə düşməlidir. Burada məsələn mənə bildir desək, vurğu axırıncıyə düşür. Bildir Rusiyaya getmişdik. Bildir. Hə, orda artıq bildir nə oldu? Belə də ki, Rusiyaya niyə gedirik? Ya Türkiyəyə getmişdik. Hə, bildir Türkiyəyə getmişdik. Burada bildir nə oldu? Hə, bildir burada oldu zərf. Əgər e, burğa görə mənası dəyişdisə, bu oldu nə? E, Omoqraf. A-nı götürə bilmərik, B-ni də götürə bilmərik. Ona görə də baş çox mənalı sözdür. Çünki dağın başı deyirəmsə, artıq bu məcazidir. Omonimlər məcazı olmur. E, D-ni də götürməlik, dərkətəromonim deyil. E, N-ni də götürməlik, doğru kəsir omonim deyil. Amma bardan, barniya amonimli bir var, kafe-restoran var, bir də var meyvə bar. Dan, məsələn, dan yeri söküldü deyirsən, ha. Bir də, də məq artırsaq danmaq. Ona görə C-dir. 94-ə baxaq. Hansı cümlədəki hərəkət sözü omonim kimi işlətmək mümkündür? Hərəkət sözü, amma bax, yadda saxla, maşın sözü çox mənalı sözdür. Çünki istənilən halda yaxın məna ifadə edir. Məsələn, paltaryuyan maşın, qabıuyan maşın, fotosuran maşın. Nəticə itibarlar maşınla danışırıq. Çox mənalı sözlər yaxın məna ifadə edir. Omonimlər isə fərqli məna ifadə edir. Bəs beyni niyə götürə bilməyəcək? Çünki göz sözünə görə, ona görə ki göz e, bulağın gözü deyirəm. Deməli çox mənalı sözdür. E, sonra baxaq görə en götənməli ətək sözüdür. Ətək sözü çox mənalıdır. Çünki dağın ətəyi deyə bilərəm. Ona görə D-də isə biz sözü omonimdir. Bir var biz şəxs əvəzliyi, bir də ayaqqabdı kəmiri. Amma 100, 100, yəni omonim olmur. Yəni başqa mənası yoxdur onun. C variantı da cavab. Bənd şeirdə bir neçə misradan ibarət bitkin hissəyə bənd edilir. Bir də qala, bir var məsələn qız qalası, bir dənə də, də maqmə qartırsaq dönüb olar qalamaq. Onomilərdə tapa bilməyəndə hamsını yo. Amma müəyyən bir qismini maqmə qartırsaq, yəni bir var qala, bildik qız qalası. 3 saat fikirləşəcəyəm ayda qo görüm başqa qala nə var? Və hə, bir dənə maqmə qartır qalamaq feili var. Nə olasıdır ki? Tapdıq amoniyum beyin. Cavab olur 94-də C variantı. Gəlin 95-ə baxaq. Feillərdən birinin kökü amoniyum səciyyəli söz deyil. Kökü amoniyum deyil. Bax, A variantında sol. Sol tərəf, solmaq. B variantında kökü yol. Maşın yolu, yolmaq. C variantında kökü gül. Çiçək gül, bir də gülmək. E variantında yar. Sevgili canan yar, bir də yarmaq. İndi D variantında ay deyər axı sözün kökü ayır, ayırmaqdı. Ayırın da başqa mənası yoxdur. Ona görə cavab D idi. Ay deyək onun kökü. Ay olsa hədiyyə dəyəməy söz. Aha, nə 96-nın hərələrdən hey birinin kökü amonim deyil. Bax A variantında kökü yaz, bahar fəsli, birlə də yazmaq. Sonra məsələn C variantında düz Nə bölüm də rə tępə düz, düz adında 5 nitqsi var. Dərə tępə düz deyəndə isim olur. Düz söz deyəndə düz sifət olur. Çünki isma aiddir. Düz danış deyəndə düz zərf olur. Çünki danış felinə aiddir. Stolun üstünə düz deyəndə fel olur. Bir də məsələn düzsən deyən yerə getdim, çıxdım. Burada düz olur ədad. İndi düz sözü omonimdir. Özə 5 nitqsi olaraq ə, deməli cədə getdi. Deyə baxaq. Dondurulmuşdu. Donmaq feili var. Bir də paltar, geyim don var. Bunun kökü bu da omonimdir. Ağzın azğınlaşdı azğınlaşdı kökünün e, sözünün kökü az sayə deyil ha azmaq felidir nəyə hardan bildi çünki ğn üstü 4 qn üstü 4 qn üstü 4, 4 feillər artırılır indi qəmgin sözü istisnadır məsələn qəmgin e, orada da gin şəkilçisi var amma qəm e, isim də axı amma ümumiyyətlər e, ğn üstü 4dür qn üstü 4dür qn üstü 4dür bu şəkilslər feilləri artırır deməli azğınlaşdı sözündə ğn şəkilsinə əsaslanıb bilirəm ki bunun kökü say deyil bunun kökü azmaq felidir və təbii ki azmaq az sözü homonimdir. Bir var say az, bir də maq artırsaq azmaq feili. Amma B variantında kökü satmaq feili. Sat, yəni satı başqa hara yuzaq, yoxdur. Bu, bu söz homonim söz deyil. 96-da cavab olur B. 97-yə baxaq. Nümunənin hansı misrasında homonim kimi işlənə bilən söz yoxdur? Ceyranım dağdan açdı. Va dağ özü homonimdir. Bir var belə deyil, də, məsələn nəysə qızdırırsan, dəmiri qızdırırsan, dağ basırsan, həmin dağ, bir də ki uca dağ. Sonra aş sözü özü amoniyumda. Aşda sözün kökü var, o aş. Aş yediğimiz aş, bir dənə də, də maq artırsaq aşmaq. Ondan sonra mənim gözüm qamaşdı. Yarla üz üzə gəldim. Bax yarla yar yar omonim sözdür. E, Son yarmaq bilə sevgi canan yar. Birdən dilim dolaşdı. Dil özü omonim sözdür. Azərbaycan dilində insanın dili, amma pianinonun qarmonunun dili desək, dil həm omonimdir, həm çox mənalıdır. Amma e, mənim gözüm qamaşdı. Yəni burada yoxdur omonim. Çox mənalı var göz sözü. Məsələn, bulağın gözü, amma omonim yoxdur. Göz sözünü 2 dəfə başqa-başqa həqiqi mənalarda işlədə işte bilmərəm. Ona görə də cavab olur ikinci misra, yəni D variantı. 98-ə baxaq. Amoni olmayan cərgən, misran tapa. Arazın qurumasın. Quru amoniymdir. Bir var sifət quru, bir də, də məq artırsaq qurumaq. Göy otum qarımasın. Göy də amoniymdir. Bir var səma mənasında, bir var rəng mənasında. Sarı məndən edəni Görüm heç yarımasın. Yarı, bir var yarı tərəf, bir də var yarmaq, amma sən, mən əvəzlişlər edən, yəni yoxdur burada omonim yoxdur. Ona görə 98-də də cavab olur B variantı. 99-a baxaq. Hansı cümlədə yalnız omonim kimi işlənə bilən söz var? Yalnız omonimin. Anı götürmək üçün ki, çünki ayaq çox mənalı sözdür. Çünki diş də çox mənalıdır. Məsələn, kəndin ayağı deyə bilərəm, darağın dişi deyə bilərəm. Məcazi də isə deməli bu omonim deyil. Ə e, millət yaşayırsa dil yaşayır. Dil həm amoniyumdur, həm çox mənalıdır. Deməli monda götürmürəm. C-yə baxırıq. Baş sözün götürək burada. Baş həmamon belə baş çox mənalı sözdür. Ona görə ki e, bulağın başı deyə bilərəm, kəndin başı deyə bilərəm. Məcazi isə çox mənalıdır. Biz bax niyə biz B-ni götürə bilmədik? Axı dil amoniyumdur, amma dil həm amoniyumdur, həm çox mənalıdır. Bizə lazımdır ancaq amoniyum olsun. Yalnız amoniyum. E, D-yə baxaq. Bu torpaqda dərindən kök salmışam. Kök həm homonimdir, həm çox mənalıdır. Məsələn, sözün kökü deyəndə təbii ki, bu məcazi mənadadır. Kefim kökdü deyəndə bu məcazi mənadadır. E variantı. Qayın, bələz ağacları, meşənin yaraşığıdır. Bax, qayın homonimdir. Çünki biri var gəlinin qayını, biri də var ağac. Yəni onun həm homonim, həm çoxmənalı xüsiyyəti yoxdur. Bu yalnız və yalnız homonimdir. 99-cu sualdır. Cavab olur E variantı. Davam edəyək, 100-cü suala baxaq. Hansı cümlədə yalnız amonim kimi işlənə bilən söz var? anı götürə bilərik bəyəq dedik. Dil həmomonimdir, həm çox mənalıdır. Məsələn, piano dil deyə bilirəm,s artıq bu məcazidir. Burada B variantına baxaq. Bəstdan necədir, qaranlıq sindan, pisəmatif oğlum bu vaqif əsərindən verilən nümunədə zindan omonim sözdür. Zindan bir var, belə deyək də həbsxana, bir də zindan ağır daş da səf eləmirəmsə, ağır mənasında da zindan. Ona görə də omonim zindan sözü ancaq o mənində cavab olur B variantı. Deməli, eyni götürənməliyi əl sözü çox mənalıdır. D variantında qol sözü həm homonimdir, həm çox mənalıdır. Götürə bilmirik. C variantında çəkdi sözü, məsəl də çəkdi də deyə bilərəm. Düzdürmü? Şəkil çəkdi, dərt çəkdi, məcazidir, deməli çox mənalıdır. Ona görə də burada cavab B variantıdır. 101. Hansı nümunədə söz birləşməsinin tərəfləri əsas nitq hissəsinə aid omonimlərlə ifadə olunub? Deməli biz hər variantda söz birləşmələrini tapaq və onun tərəfləri əsas nitq hissəsinə aid omonim olsun. Məsələn, A variantında söz birləşməsi Firudun gözləri. Burada göz sözü çox mənalı sözdür. Çünki göz sözü omonim deyil axı. Bulağın gözü deyə bilərəm axı. Getdim. Sonra deməli məsələn B variantında şairin həyatı, cəmiyyətin dərin müşahidəsi, dərin çox mənalı sözdür. Məsələn dərin fikir, dərin quyu, məcazi mənada istifadə bilərəm. Getdi, bunu da götürmürəm. Məsələn C variantında payız günəşidir. Yəni omonim olmur. Burada mən nə payızam omonim eləyə bilərəm, nə günəşdir, düzdürmü? D variantında deməli Burda söz birləşməsi qaya kimi subdurmuş kətlərdir, yenə də biz bunu amonyum kimi çıxıdıb bilmərik. E variantında maşın sol yola dönüb sürətini artırdı. Burda sol yol ə, söz birləşməsidir. Bunun birinci tərəfi, yəni sol sözü də amonyum deyil, çünki sol tərəf bir dənə də maq artırsam olur solmaq. Və ikinci tərəfi də yol sözü, maşın yolu, bir də yolmaq. Deməli, maşın sol yola dönüb sürətini artırdı. Burada sol yol söz birləşməsidir və hər iki tərəfi əsas miktarsına aid omonimlərdir. Köməkçi yox, əsas miktarlara aid omonimlər. Cavab E variantdadır. 102. Yenə də deyir ki, söz birləşmələrinin tərəfləri əsas miktarsına aid omonim olsun. Baxaq görək. Deməli, sahibləri kimi nəfəsləri də bir-birinə vurdu, burada yoxdur. Yenə göyün üzü aydın göründü. Bax burada söz birləşməsi var, göyün üzü göyün üzü və bunun tərəfləri göy və sözləri. Ayrı göy, var, olaraq, üz sözləri hərəsi ayrı-ayrılıqda omonimdir. Göy bir var rəngi olaraq, bir də səma, üz insanın üzü, bir də üzmək. Üzmək də durub deyə bilmərsən, hey, dənizimizin, suyun üzü. Artıq üz həm omonimdir, həm çox mənalıdır. Yəni amma fakt omonim kimi çıxdada bilər ya axı üz sözünü, insanın üzü, bir də, də məqəmə qatırsak üzmək. Cavab oldu B variantı. Yüzə baxaq və omonimişdən sözü tapaq bəs mətbəxini götürən biri göz çox mənalıdır çünki bulağın gözü dedik bayaq, şkafın gözü, sürmənin gözü. C baş sözü çox mənalıdır. Ona görə ki bulağın başı deyə bilərik, kəndin başı, ağacın başı, ayaq stulun ayağı deyə bilərik. Ona görə deyəndə götürən biri. Kağız da çox mənalı sözdür, yaxın məna ifadə eləyir. A amma A variantında qayın sözü həmişə şey yadımızda qalsın. Qayın homonimdir. Bir var gəlinin qayını, bir də var ağac qayın. Cavab oldu A variantı. 104. Hansı homonimlər müxtəlif nitqsələrə aiddir? Axı bildiyimiz kimi homonimlər həm eyni, həm də müxtəlif nitqsələrə aidd olur. Baxaq. Gün günəş mənasında, bir də bazar günü, birinci gün, ikinci gün eyni nitqsinə aid homonimdir. Bir getdi. 4-ə baxaq. Əqrəb Əgər istəsən belədə də heyvandan danış, əqrəb, istəsən sadə nəqrəbindən danış, ikisi də isimdir nəticə itibari ilə. Bunlar ən nitq hissəsinə aid omonimdir. 2-yə baxaq. Göy səma isimdir, rəng olaraq göy sifətdir. Aha, müxtəlif nitq hissəsinə omonim ikidədir. 5-ə baxaq. Sağ, sağ tərəf, bir dənə də maq artırsaq sağma. 5 də ikinci nitq hissəsinə aid omonimdir. 3-ə baxaq. Gül, çiçək gül ə isimdir. Gülmək feili. 3 də müxtəlif nitqsinə aid omonimdir. 6-ya baxaq. An vaxt-zaman mənasında an, məsələn bu vaxt, bu an. Bir də maq artırsaq anmaq, xatırlamaq. Deməli, burada müxtəlif miqyasına aid omonim 2 3 5 6. Yəni cavab B variantı. Deməli, 105-ə baxaq. Hansı omonimlər yenə müxtəlif miqyasına aiddir? Bağ, deməli, ip mənasında da götürsək, məhlə mənasında da götürsək, hər ikisi isimdir. Bir də götürmək. Qarış, bir var ölçülükdə qarış-qarış ölçülük, bir də maq artırsaq qarışmaq, bəli, müxtəlif miqyasına aidddir. 1, bir, bir var say olaraq 1, bir. bir də var bir adında ədət var. 1-i ilə əvəz eləyə biləndə say olur, əvəz eləyə bilməyəndə ədət olur. E, məsələn, mənim bir qardaşım var. Bax biz deyə bilərik, mənim iki qardaşım var. Burda saydır. Düzdür? Bir deyirəm ki, bir sus görək. İndi də təəyyənləyə bilərik axı iki sus görək ha uşa. Burada artıq burada bir ədaddır. Deməli bir müxtəlif miqyasına aid omonimdir, qarış müxtəlif miqyasına aid omonimdir. Yaz, dördə baxaq. Yaz bahar fəsli yaz, isimdir. Bir də yazmaq feili var. Şam, əriyən şam, yanan şam, rəqətdə şam ağacı, amma bunların hərksidə isimdir. Beşi götürmürük. Kürü, balığın kürüsü isimdir. Bir dənə də maqnə qatırsak kürümək. Deməli, müxtəlif nıqsəsinə aid omonim 105-ci sualda 2 3 4 6. Yəni cavab D variantıdır. 106-ya baxaq. Altında xətcəkilmiş sözlərdən biri həm çoxmənalı sözdür, həm də omonimdir. İndi həm omonim, həm çoxmənalı sözlər var. Nə bilim, boğaz, dolu, yay, at, yəni bunlardan biri də dil sözüdür. Əgər bir sözü 2 dəfə həqiqi, 1 dəfə də məcazi mənada istifadə edə bilirsə, deməli bu həmomonim həm çox mənalıdır. Yəni C variantında dil sözü, əgər Azərbaycan dili və insanın dili deyirsə, bu olur homonim. Yox, əgər insanın dili Bir də pianonun dili, harmononun dili deyilsə, bu çox mənalıdır. Deməli, dil sözü həm homonimdə, həm çox mənalıdır. Cavab 106-da D variantı. Sonra burada şəkildə tam aydın düşmürdü. Yəqin ki, güman edirəm ki, hər birinizdə test toplusu var. Mən sualları izah edəndə səsime qulaq asıb, amma testin öz testinizə baxa bilərsiniz. Yəni oradan izləyə bilərsiniz. E, 107-ci suala baxaq. Altına xəçək çəkilmiş sözlərdən biri həm çox mənalı, həm də omonim kimi işlənə bilər. Həm çox mənalı, həm də omonim. Yenə də e, elə bir söz tapaq ki, biz onu 2 dəfə həqiqi mənada istifadə, bir dəfə məcazi mənada istifadə edək. Burda cavab E variantıdır. E, çünki o gıldı kağzaqə qol çəkən zaman, e, qol burada imza mənasında, bir də insanın qolu. Bu oldu omonim. Amma e, amma ağacın qolu deyiriksə, çayın qolu deyiriksə, artıq bu çox məna sözdür. Cavab olur E. 108. Səhvlərlə bağlı səhfi tapa həmişə bir-birini əvəz edə bilər. A variantı səhvdir. Niyə səhvdir? Ona görə ki, sinonimlər həmişə bir-birinə əvəz eləyə bilmir. Çünki mütləq sinonimlər var, dubletlər, bir də nisbi sinonimlər var. Mütləq sinonimlər bir-birinə əvəz eləyə bilər. Nisbi sinonimlər həmişə bir-birinə əvəz eləyə bilmir. Məsələn, bax biz eynək sözünün sinonimi nədir? Deməli, çeşmək. Bəli, biz eynək əvəzinə hər zaman çeşmək deyə bilərik. Bulaq əvəzinə çeşmə deyə bilərik. Amma, amma məsələn, ürək sözünün sinonimi qəlb könül. Axı biz həkimə gedib könlüm ağrıyır deyə bilmərik. Əgər ürəyimiz ağrıyırsa, Allah uzaq eləsin. Biz gedib könlüm ağrıyır deyə bilmərik, qalbım ağrıyır deyə bilmərik. Deməli, baxmayaraq ki, ürək sözünün sinonimi ə, qəlbdir, könüldür. Bu nisbi sinonimidir. Bu həmişə bir-birinin əvəzi eləmir. Və yaxud da biz bütün məqamlarda gözəl sözün əvəzinə göyçək deyə bilmərik. Məsələn, çox gözəl çıxış elədi. Bax biz deyə bilmərik ki, çox gözəl çıxış elədi. Yəni ona görə də sinonimlər heç də həmişə bir-birinə əvəz edə bilmir. Həmişə yadımıza nəyi saxlayaq? Sinonim, ononim, antonim çox mənalıdır. Sövhət hansından gedir? Nitqdə yersiz təkrarların qarşısını alır. Bax 108-ci sualda E variantına baxın. Nitqdə yersiz təkrarların qarşısını alır. Sövhət sinonimlərlə gedir. Nə sinonimlərdir bu dediklərimizin çərçivəsində yersiz təkrarın qarşısına alan? Aha. Ə, məsələn, elimizə bahar-bahar gəldi demə, deməlik, deməlik ki, ay eyni şey niyə təkrarlayıram? Onusa dey elimizə bahar gəldi, yaz gəldi. Yəni bu bax bu nə demək istəyir? 109. Omonimlərə aid edilən səhfi tapaq. Ümumi ismin xüsusi ismə keçməsi omonim deyil, düz deyil. Məsələn, bağ məhəlləmizdə çiçək bitir. Çiçək yaxşı qızdır. Ümumi ismi xüsusi ismə çevirdik biz. Buna omonim deyə bilmərik. Qrammatik şəkilçilərtməklə də omonimlik yaratmaq olar. Xeyr, qrammatik şəkilçi ilə omonimlik düzəlmir. Məsələn, əsər oxudum əsər bütöv sözün kökü əsər əllərim əsər burada sözün kökü əsdir mən ona qrammatik ər şəkil satsırdım artıq homonim olmaz ki buna omoform deyilir qrammatik şəkilsən homonimlik yaratmırsan omoform yaradırsan ona görə səhv cavab b variantıdır Sonra məsələn C deyir həm eyni həm müxtəlif mıkəsəsinə müxtəlif aid olur düz deyir. Amonimlər həm eyni həm müxtəlif mıkəsəsinə aid olur. Məsələn sarı müxtəlif mıkəsəsinə aid amonimdir. Çünki sarımaq deyərim. Bir dəfə sifət olar, bir dəfə qoşma olar, evə sarı, bir dəfə də fel fə də olar. D deyə deyir ki bir hərfi əsas fərqi olan sözlər amonim deyil, düz deyir. Onlara paronim deyilir. Məsələn atlas z atlas s, sənəd d sənət. Nə bilim zaman, saman bir hərfi görə fərqlənən sözlər paronimlərdir. Dollara homonim demirlər. Vurğusu dəyişməklə mənası dəyişən sözlər homonim deyil, düz deyil. Vurğusu dəyişməklə mənası dəyişən sözlər omoqraflardır. Məsələn, omoqraf deyirlər də bunlara. Məsələn, alma, alma, vurma, vurma, dimdik, dimdik, akademik, akademik, qrafik, qrafik. Estetik, estetik, nə bilim, genetik, genetik, elektrik, elektrik, romantik, romantik, satirik, satirik. Bax bunlar vurğuya görə mənası dəyişən sözlərdir. Amma onimlərdə isə vurğu eyni yerə düşməlidir, eyni hecanın üzərinə. 110-a baxaq. İndi də antonimlərlə bağlı bizdən səhifə istəyir. Mürəkkəb sözlərin bir qismi antonimlər hesabına mələgələr düzədir. Məsələn, əvvəl-axır, gec-tez, yəni mürəkkəb zərflər də antonim sözlərdən əmələ gəlir. Ev-eşik Mürəkkəb isimdə antonim sözlərdən əmələ gələ bilər. Sonra B-də nə deyir? Antonim tərəflər eyni nitqsinə aid olur. Bəli, antonim sözlər həmişə eyni nitqsinə aid olmalıdır. Eyni ilə çox mənalı və sinonimlərdə olduğu kimi. Bir-birinə əksi olan sözlərdir. C-də düzdür. Mürəkkəb sözlər antonimlik yarada bilmir. Mürəkkəb sözlər antonimlik yaradır. Və e, yaxların dedikdə elə e, bir dəqiqə mürəkkəb sözlər antonimlik yarada bilmir. E, yaradır. Yəni mürəkkəb sözün özü də elə bir tərəfləri, antonim sözlərin tərəfləri mürəkkəb söz olur. Quruluşuna görə mürəkkəb söz olur. Belə antonim sözlərdə var. Ona görə də 110-cu sualda D variantı səhvdir. Demək 111-ə baxaq. Omonimlərlə bağlı bu dəfə də səhv istəyir. Omonimlərlə bağlı səhv. Bir hərf fərqi ilə seçilən sözlər omonim deyil, bəyyaq dedik, bunlar paronimlərdir. Eyni cür yazılan, lakin burusu müxtəlif olan sözlər omonim deyil. Bəli, alma, alma. Bunlar Homograflardır burğa girə mənası dəyişən sözlər. Cinas qafiyələr həmişə omonim sözlərdən ibarət olur. Xeyr, ədəbiyyatda cinas qafiyə deyilən bir anlayış var ki, bu təsniflərdə olur və bütün omonimlər cinas ola bilər. Amma bütün cinas qafiyələrə homonim demək olmaz. Yəni o deyişi, yazılışı eyni olan bütün sözlərə homonim deyil axı. Bunun homoformu var, homoqrafı var, düzdürmü? Ona görə də e, cinas heç də nə bilm, elə çox mənaları da ona qalsa deyişi, yazılışı eynidir. Yəni e, cinas qafiyə həmişə homonim sözlərdən ibarət olur fikri səhv fikirdi. Bütün homonimlər həmişə cinas olar, amma bütün e, cinaslara homonim demək olmaz. 111-də də cavab C variantıdır. 112-ci suala baxaq. Cümlələrin birində amonyum sözü həm isim, həm də fel kimi işlənmişdir. Yəni bir cəgidə iki söz var. Amonyum da, amma bir dəfə isim, bir dəfə fel olaraq. Ə, baxaq. Bura da cavab C variantıdır. Çünki bir yaz axşamı çoxdan ağladığı şeiri yazdı. Bax burada yaz axşamı, yaz burada yaz isimdir fəsl olaraq. Bir də şeir yazdı. Bunun da kökü yaz, artıq bu feldir. Deməli yaz sözü isim və fel kimi homonimdir. Cavab olur C variantı. 113. Cümlələri dilində homonim söz həm isim, həm də feldir. Eyni tipdə sualdır. A variantına baxaraq: "A kərbəlayə mən onu da yaxşı qanıram ki, töklən qan yerdə qalmamalıdır." Burda 2 nələ qan sözü var. Birində tökülən qan, qan isimdir. Birində də qanıram, qanmaq felidir. Deməli qan sözü isim və fel olaraq omonimdir. Elə cavab A variantıdır. 114. E, İşarələnmiş şaxtalı sözü sinonimi nədir? Şaxtalı sazaqlı deməkdir. Şaxtalı sazaqlı deməkdir. Yəni digərləri isə ayqasırğalı, tufanlı, yəni qəsrığı olanda, tufan olanda, fırtına olanda hökmən hava şaxtalı olmur axı. Ona görə də Ə, sazaqlı sözüdür, şaxtalı sözünün sinonimi. Cavab A variantıdır. 115-ə baxaq. İndi də ağlar səni qoynuna, yəni qucağına mənasında. Burada qoyun nə deməkdir? Qucaq mənasındadır təbii ki. Heç cavab burada B variantıdır, yəni çətin bir sual deyil. Qoyun mənasını, qoyun sözünün sinonimi qucaq. Məsələn, ana körpəsini qoynuna aldı, deməli qucağına aldı. Cavab Bdir. 116, səfi tapaq. İzah lüğətdə sözlərin leksik mənası əhatə olunur, düzdür. İzah lüğət sözlərinin leksik mənasını verir. Omonimlər həm eyni, həm müxtəlif mütləqsinə aid olur, doğru. Antonimlər eyni mütləqsinə aid olur, düzdür. Bəzi sözlər çoxmənalı xüsusiyyətlə mənalı olur. Bəli, biz demirik ki, bütün sözlər çoxmənalıdır, amma bəzi sözlər çoxmənalı xüsusiyyətlə mənalı olur, çünki törəmə məna ifadə edir, yaxın məna ifadə edir, məcazi məna da olur, çoxmənalıdır. Sinonimlər bədii ədəbiyyatda cinas, qafiyə yaratmağa xidmət edir. Xeyr, cinas, qafiyə yaradan omonimlərdir, sinonimlər deyil, omonimlərdir ona görə də E variantıdır. 117-yə baxaq. Uyğun ifadə ilə cümləni tamamlayın. Amonimlər çoxmənalı sözlərdən fərqli olaraq, hə, nəymiş? Amonimlərinə çoxmənalıların fərqi nədir? Amonimlərinə çoxmənalıların fərqi çoxdur əslində. Belə çox deyə, amonimlər fərqli mənalar ifadə edir. Çox mənalılar yaxın məna ifadə edir. Omonimlər həqiqi məna da olur, çox mənalılar məcazi məna da olur. Sonra omonimlər həm eyni, həm müxtəlif nisbətə aid ola bilər. Çox mənalılarsa həmişə şey eyni nisbətə aid olur. Deməli, cavab A variantdadır. Çünki omonimlər çox mənalıdan fərqli olaraq fərqli mənalar bildirir. Çox mənalılar isə yaxın məna bildirir. Deməli, omoninlə çox mənalının fərqi nə oldu? Omonimlər ancaq həqiqi məna da olur. Omonimlər eynitxəsinə də aid ola bilər, müxtəlif nitxəsinə də aid ola bilər. Düzdüm? Və fəsli mənada olur, yaxın məna bildirmir, ancaq həqiqi mənada olur. Və omonimlər həm eyni, həm müxtəlif nitxəsinə aid ola bilər, amma çox mənalar yox. Həmişə şey eyni nitxəsinə aid olur, yaxın məna bildirir və məcazi məna da olur. Cavab oldu A variantı. 118. Sinonimlərlə bağlı səhfi tapaq. Fikir daha dəqiq ifadə etməyə xidmət edir. Bəli. E, sinonim kimi çıxış edən sözlər bəzən bir-birinə əvəz edilmir. Bəyəq dediyi, həkimə gedib ürəyim ağrıyır əvəzinə könlüm ağrıyır deyə bilməliyik. Burada düzdür? Sinonimlər iki yerə bölünür: mütləq və nisbi olmaqla. E ən intiqsasına aid olur. Bəli, sinonim də çox mənalıdır, antonim də həmişə ən e intiqsəsli məna idi olur. D. Bədənin nitqdə təzad yaratmaq üçün. Bədənin nitqdə təzad yaradan antonimdir. Təzad yaradan antonimdir. Cinasqafiyə yaradan omonimdir. E, yersiz təkrarın qarşısını alan isə sinonimdir. Deməli D-də söhbət antonimdən gedir. Səhvdir, cavab deyil. 119-a baxaq, antonimlərlə bağlı səhfi tapaq. Bir sıra sözlər antonimi yarada bilmir. Bəli, əlbəttə, yəni bütün sözlərin antonimi olmur ki. B. Bədəniytdə biri digərini əvəz etməklə yersiz təkrarın qarşısını alır. Yersiz təkrarın qarşısını alan sinonimdir. Ona görə də B variantı burada səhv cavabdır. Məsələn D-də deyir ki, antonim yaranan sözlər hər kəsi düzəltmə ola bilər. Düz deyir. Məsələn ağlı qaralı. Yəni ağ sözündən ağlı, qara sözündən qaralı. Yəni düzəltmə sözlər birləşdikdə nəticədə antonim yarandı. Və təzad da yaradılan antonimlər deməli E-də düzdür. 121 biri amoni frazeoloji birləşmə hesab oluna bilər. Yəni frazeoloji birləşmələr məcazi mənada olur. Əgər mən bir frazeoloji birləşməni 2 dəfə məcazi mənada, amma fərqli mənada işlədə bilirəmsə, buna deyilir amoni frazeoloji birləşmə. İndi burada hansıdır? Baxaq görək hansı frazeoloji birləşməni mən 2 dəfə işlədərəm, amma gərək məcazi mənada ola, amma fərqli mənada. Burada E variantında başa vurmaq, bunu mən 2 cür işlədə bilərəm. Bir var, yaxşılığı başa vurmaq, məcazidir. Birdə var təhsilini başa vurmaq. Yəni bu da məcazidir. Təsiri götürür adamın başına vurmursan ki, təhsilini başa vurmaq bitirmək mənasında. İkisi də fərqli məna doldur. Bir də başa vurmaq məcazi məna doldur. Cavab oldu E variantı. 121. Hansı cümlədə bütün sözlərin qarşılıqlı əvəz etmək olar? E, qarşılıqlı də yəni ona yaxın mənalı söz tapaq. A variantına baxaq görək, xalqımız nə deyə bilər? Xalqımız məsələn millətimiz torpaq oğlumda deyə bilərik ki, vətən naminə vuruşanları unutmur, vuruşanları, döyüşənləri unutmur, yaddan çıxarmır. Yəni yaddan çıxarmır, yaddaşından silmir. Belə deyə bilərik də. Ona görə A variantında biz bütün sözləri əslində qarşılıqlıla əvəz edə bildik. 122-də deyir ki, bütün sözlər qarşılıqlıla əvəz olsun. Baxaq görək. Bak burda cavab D variantıdır. Yəni digərlərində elə sözlər var ki, onları qarşılığında əvəz eləmək olmaz. Amma D variantında eləmək olur. Yurdumuz başdan başa Güristan'a çevrildi. Biz burada yurdumuz, vətənimiz, başdan başa, bütünlüklə deyə bilərik. Güristan'a, Gülçəyə deyə bilərik, çevrildi, döndü deyə bilərik. Cavab D. Yəni yurdumuz başdan başa Güristan'a çevrildi deyə bilərik ki, vətənimiz bütünlüklə Gülçəyə döndü. Yəni hər bir sözü yaxın mənalı sözləndən əvəz elədik. Sonra, ə, deməli, 123-ə baxaq. Hansı növdə antonim söz yoxdur? Aya baxaq. Tapaq əks mənalı antonim sözü. Ağa borc elər, növək xərç. Borc, ə, deməli, xərç. Antonim söz bir var borc elirsən, bir də var xərç, xərcliysən də. B-yə baxaq görək. Analı qızın özü böyüyər, anasız qızın sözü böyəyər. Baxın, indi burada analı, anasız amma kökü eyni nitqləsi olanlara qətiyən antonim demək olmaz, nə də sinonim demək olmaz. Burada l və sız şəkilçisi antonim şəkilçilərdir, amma analı, anasız antonim sayılmır. Niyə? Çünki eyni nitqləsi oldu kökləri, olmaz ona antonim demək. E, C-yə baxaq. Cavab elə B də da. Bəs C-də hansı antonim? Göy yer. D-də hansı antonim? Xeyir şərq, gecə gündüz. E-də hansı antonim? Dost düşmən. 124. Venn diaqramında omonim sözü var, bir də çoxmənalı söz var. Bunların indi ortaq bir cəhət tapıb var. Xeyli ah, sözlər var ki, həm homonim, həm çox mənalıdır. Deməli, gəlin elə bir cür edək, bir tərəfdə homonim verib, bir tərəfdə çox mənalı. Deməli, biz burada həm homonim, həm çox mənalı sözü tapaq. O qol sözüdür. Çünki imza qol, insanın qolu həqiqi mənadadır. Bu oldu homonim. Amma çayın qolu desək, məcazi olur. Deməli, niyə ortaqa qol sözünü yazdık? Ona görə ki, qol həm homonimdir, həm çox mənalıdır. 125-də də elə bir söz tapaq ki, onda həm homonim xüsusiyyəti olsun, həm çox mənalı xüsusiyyəti olsun. Deməli, bu dolu sözüdür. Yağan yağış dolu, bir də dolu qab desək, omonimdir. Ürəyim sözlə doludur desək, məcazidir, de deməli çox mənalıdır. Dolu həm omonimdir, həm ə, çox mənalıdır. Düşünürəm ki, bu qədər bəsdir. Deməli, omonimlər, sinonimlər, antonimlər bölməsində 125 sual izah elədim, testlərin cavabını dedim və ümid edirəm ki, izahlarım, omonim, sinonim, antonimlə bağlı verdiyim məlumatlar beləcə sizim bilginizi daha da möhkəmləndirdi ə inşallah ki bir köməyim dəymiş oldu. Bu qədər. Növbəti videoda isə frazeoloji birləşmələr bölməsindəki testlərin izahını verəcəm. Sağ olun.